Assalamu aleykum. Xahiş edirəm bu videoya axıra qədər baxın. Deməli 10 ay bundan qabaq böyrəkdən əməliyyat oldum. Allah bütün anaları qorusun. Anam dəstək oldu. Yenə də inşallah bir günə getdim, analiz verdim. KT-yə girdim. Allahın izni ilə birinci gün cavabını götürəcəm. Alınsa birinci gün girəcəm əməliyyata. Yəni o da ki, məni çox incidir, düşüb kanala. Çox incidir. Alınsa birinci gün, alınması inşallah qismət olar. İkinci gün girərəm əməliyyata. Mən buradan kaş ki video çəkib paylaşmırdım ki, mənə dəstək olun. Onsuz da bilirdim mənə buradan, bu TikTok'dan mənə heç kəs dəstək olmayacaq. Sadəcə olaraq özümü biabır elədim. Bilirəm, bunlar biz kimi insanlara, biz kimi fağır insanlara, kasıb insanlara dəstək olmazlar. Onlar ancaq gedərlər kimə dəstək olarlar? Baboşa, yəni Petuq həvəskarlarına dəstək olarlar. Bildiniz? Sizin kişilik də heç haqqınız yoxdur. Yəni kimə deyirəm? Baboşa dəstək olanlara deyirəm. Baboşa tamah eləyənlərə deyirəm. Totuma tamah eləyənlərə deyirəm. Bəzi yüzdən iraqlara tamah eləyənlərə deyirəm. Ölün də. Ölün də. Əməli başlı qadın qızla evlənin də. Gedib Petuğa metuğa dəstək olanlar sizin gələcəyinə bəlkə sənin evladın da Petuq olacaq. Bədbəxt oğlu bədbəxt. Ondan sonra sənin evladının adı çıxacaq. Deyəcək ki, filan kəs, filan kəsin oğlu ilə. Onda nə baxacaqsan? Onda həmin vaxtda indidən ciyanı hazırla. Metrə yarım ciya, bir dənə də köhnə ustul. Hazırla. Yəni elə o hərəkət olan kimi ciyanı keçid boğazıva, şəlməni möhkəm eləyin. Və ustulu da çürük ustulu olsun ki, tez olsun da qıçı. Yəni bildiniz də kimə dedim. Yaxşılar mənim ürəyimdir. Bu TikTok'dan mənə oyun oynayanda dəstək olurlar. Amma beləsinə mən işim əyləndə mənə dəstək olmurlar. Yenə də Allah mənim sovetliyimə can sağlığı versin. Yaxşı insanlara qurban olaram, başa dönərəm. Təbii ki, yaxşı insanlar həmişə ürəklərdədir. Allah sizi sevindirsin. Allaha əmanət olun. Kimin də nə sözü olsa yazar mənə. Heç kəsdən qorxum yox, heç kəsdən çəkinəcəyim yoxdur. Siz o Petuğa metuğa dəstək olursunuz. Elə olsa özünüz də petuqsuz. Bildiniz? Tu sizin əqidə özə. 5 ildir mən canlı açıram. 5 ildir canlı açıram. 3 nəfər, 5 nəfər. Kişinin yayınına gəlmirlər ki. Kişi oğlu kişinin yayınına gəlmirlər. Petuğun yayınına petuq gedər. Gedin sizin ölüzün yuvarda pox olsun. Yerin basın bayrağı. Cındır yığılı cındır. Əqidəsizlər. Gedirəm rastlaşıram, hələ belə fırlayıram telefonu, TikToku fırlayıram, görürəm mən belə Petuğun yayınında 8K, 9K. Ay sizin qoyanınızın aşığına qoysunlar. Nişli sizin var ha. Sizin bildiniz nə dedim. Lənətə gələsiz sizi. Yaxşıları öpürəm, bağrıma basıram. Qadoza alaram. Yaxşı çoxdur. Qeyrətli insan çoxdur Azərbaycanda, amma qeyrətsiz də var da. Qeyrətsiz də var. Lənətə gələsiz sizi.